Salam, hər vaxtınız xeyirli olsun əzizlərim. Hal-hazırda biz şəhid bacısı Anar Kazımovun bacısının evindəyik. Buyurun, özünüzü təqdim edin, hanım. Salam əleyküm, mən Kazımova Nürə Rüstəm qızı, şəhid Anar Kazımovun bacısıyam, vərəsəsiyam. Anarımın 40-dan 12 gün sonra da anamı itirdim. Hal-hazırda Anarın bir bacısı, bir qardaşı qalıbdı. Başqa heç kimimiz yoxdur. Mən burada müraciət edirəm ki, mən başçımızın qəbuluna düşə bilmirəm. Gedirəm, mənə deyirlər ki, bugün gəl, sabah gəl. Biz onun qəbuluna düşə bilmirik. Söhbət Şəmkir rayon icra hakimiyyətindən gedir. Bəli. Biz onun qəbuluna düşə bilmirik. Bizi qəbul etmir. Bizə deyir, bugün get, sabah gəl. Biz getmişik şəhid ailəsinə, elə deyilirmi? Şəhid ailəsini görmüşük ki, hər zaman qəbul edirlər. Şəhid ailəsinə get gözdə demirlər. Biz gedmişik dərdimizi söyləməyə, çox təəssüf ki, dərdimizi söyləməyə adam tapa bilmirik. Mənim başçımdan bircə xahişim var. Baxın, burada qardaşıma böyük bir qəşək otaq tikdirmişəm. Sadəcə getdim onun ziyarətinə ki, mənə köməkdarlıq edin. O otağın üstünü basırım, içini düzəldim. Mən qardaşıma böyük bir muzey eləmək istəyirəm orada. Bir də qapımızın ağzında təpəlik var. O təpəliyini götürməyini xahiş etdim ki, qapımın ağzı təmizlənsin, sıyrılsın, oranı düzəldək. Sabahsı gün oradan bir bulaq da açmaq istəyirəm, inşallah. Amma çox təəssüfçüyüm, mən gedib qəbul oluna bilmirəm ki, şikayətimi orada bildirim. Mən xahiş edirəm ki, bu işə baxılsın. Gedirik qəbuluna düşə bilmirik. Bura kəndimizin içinə gəlir, kəndimizin içində gedib dərdimizi deyə bilmirik. Bizə icazə vermirlər ki, biz dərdimizi söyləyək. Biz heç bir şey istəmirik ki, biz sadəcə xahiş edirik ki, yollarımız düzəlsin. Kəndimizin apteki yox, bağçası yox, iş yeri yox. Hal-hazırda şəhid bacısıyam, işçi kimi oradan iş istəmişəm, başqa qırağa yerə gedə bilmirəm. Burada iş istəmişəm, burada işə düzəlmək istəmişəm. Amma çox təəssüf gəlir, heç bir nəticə yoxdur. Bu barədə müraciətiniz olubdur da icra başçısına? Bəli, olubdur, getmişəm, amma görüşə bilməmişəm özümü. Ümumiyyətlə, kənd rayon icra nümayəndəliyinə və bələdiyyəyə bu barədə müraciət etmişsiniz mi? Bəli. Etmişəm, amma baxılmayıbdır. Onlar nə deyibdilər bu barədə sizə? Belə deyim, deyiblər, siz şəhid bacısı deyilsiniz. Belə deyilsiniz ki, 18 yaşınız tamam olub, ailəlisiniz deyə siz sayılmırsınız. Şəhidin atası, anası rəhmətə gedibsə, siz onun heç bir şeyisiniz. Necə olur ki, yəni, bugünkü gündə siz axı vərəsəsiniz? Bəli, mən əlimdə vərəsə ola, vərəsəm ola, məni qəbul etmirlər şəhid bacısı kimi. Dövlət tərəfindən verilmiş, belə deyək, şəhidlərimiz üçün ayrılmış, onların ailələrinin həyat və belə deyək, sağlamlığı üçün və digər məqsədlərlə istifadə olunması üçün ayrılan puldan sizə verilibmi? Mənə 11 min pul verilirdi, o bölündü, qardaşımla ikimizə verildi. Demək ki, yəni siz vərəsə olaraq sayılırsınız. Bəli, vərəsəsi olaraq sayılaraq qapıma gəldilər, verdilər onu. Bir də Heydər Əliyev fondundan da kömək gəldi bizə, onlar verildi, bəli. Amma ki, rayonumuza bir şikayətimiz olanda mən gedib özüm şəhid bacısı kimi sübut edə bilmirəm ki, mənim bu işimi düzün qoşun, qəbul etmirlər. Dövlət qəbul edib ki, mən şəhid bacısıyam, rayonumuzda mənim şikayətimə baxan yoxdur. Əzizlərim, gördüyünüz kimi şəhid bacısı Şəmkir rayon icra hakimiyyətinin qəbuluna və o cümlədən kənd bələdiyyəsinin və icra nümayəndəsinin qəbuluna düşə bilməməkdən şikayətlənir və bildiyiniz kimi dövlət başçısının da diqqətindədir hər bir şəhid ailələri və buradan elə mən də bacının səsinə səs verərək dövlət başçısına səslənirəm ki, bugün Şəmkir rayonunda şəhid ailələrinə qarşı göstərilən diqqət həqiqətən də qaneedici deyil və elə bacımız da buradan səslənsin. Bəli. Mən xahiş edirəm ki, şəhid ailələrinə diqqət yetirin, onların şikayətinə baxın, onları qəbul edin. Onların ən azından qəbul etmirsiniz, bir evinə gedin, ziyarət edin, görün, onlar nə vəziyyətdədir. Bəlkə acından sudan sürünür, bəlkə sadəcə sizin eləcə dəstəyinizə ehtiyacı var. Nəyə görə bu qədər bizi geridə qoyursunuz? Bizim şəhidlərimiz sizin hamınız üçün gedib vuruşub, sizin hamınızın boynunuzun borcudur ki, bugünkü gündə şəhidin evinin
ailəsində kimi qalıb onu ziyarət edəsiniz, ona kömək dəstək olarsınız. Bu demək deyil ki, elə şəhid öldü, getdi, onun ailəsinə siz baxmırsınız. Maraqlanın da sizə kim deyir ki, gedin ona şərait qurun. Gedin sadəcə maraqlanın, dərdləşin, problemi varsa problemini həll edin. Hamının şəhididir o. Hamının, birimizin yox. Nəyə görə bugünkü gündə biz şəhid ailələri zulüm işgəncə çəkərək, biz sizə belə videolar paylaşırıq, biz belə dərdlərimizi bildiririk. Adam kimi qapınıza gəlirik, sizə sözümüzü deyirik. Kömək olmursunuz bizə. Bizi yüce bu yola atmağa möhtəc edirsiniz ki, siz gedin bu videoları paylaşın, bizə belə dərdinizi deyin. Mən yenə deyirəm, mən heç kimdən heç bir şey istəmirəm. Sadəcə mənim şəhid qardaşıma, mənə də eləməyin. Qardaşımaca mənə köməkdarıq elənsin, otağını düzəldim, qapımın ağzındakı zibilli xanalıq təmizlənsin. Başqa bir problemim yoxdur, heç kimdən də heç bir şey istəmirəm ki mən. Həqiqətən də onu da qeyd etmək istəyirəm ki, biz həmən bu Talış kəndinə gəldiyimiz vaxt yolun kənarında iki şəhid, onlar da birinci Qarabağ şəhidləridir, səhv etmirəmsə elə gördüm mən. Və ümumiyyətlə bu kənddən demək olar ki, şəhidimiz də var. Ancaq çox təəssüflə deyirəm ki, kəndin yollarında mən göstərəcəm o çəkilişləri də çəkmişəm. Çox acınacaqlıdır. Yəni, oraya ən azından 2 kamaz, 3 kamaz qrabil deyirlər, daş deyirlər. Ondan tökülsə, avtomobillərin hərəkət etməsi də, gələnlərin kəndə gələn və kənd sakinlərinin də həqiqətən də gediş-gəlişinə şərait yaradılmış olanlar. Təəssüf ki, bu da yoxdur. Başqa sözünüz, bacım. Başqa can sağlığı, Allah köməyiniz olsun. Sadəcə mənə deyirəm, bu zivilliyimizin təmizlənməyini xahiş edirəm. Hər kəsdən xahiş edirəm, bu videonu izləyənlərdən xahiş edirəm ki, buna göz ardı baxmayın, bunu hər kəs paylaşsın, hər kəs dayaq, dəstək olsun, kömək olsunlar ki, biz bu zivilliyimizi təmizləyin, şəhidimizin otağını hazırlayın. Bugünkü gündə şəhidimizin ruhu da şad olar ki, onu ən azından otağı var, onun yolu düzgündür, onun evinə kimsə gəlmək istəyəndə söylənərək gəlməsinlər, sevinərək gəlsinlər ki, gözəl yolları var. Gedəyin, bugünkü gündə şəhidimizi ziyarət edəyin. Bəli, tamamilə doğru vurguladınız. Çox sağ olun, minnətdaram və hər bir şəxsdən bu videonun paylaşmasını xahiş edirəm. Bizi izləyin, bizimlə qalın.